İndiki şəraitdə belə hikkəli, belə Avropa Şurası Parlament Assambleyasının daxili nizam-intizam qaydalarına və daxili nizamnaməsinə zid qərar qəbul edilməsi bizim tərəfimizdən, Azərbaycan ictimai tərəfindən təəccüblə qarşılanmadı. Bu, həm də Azərbaycanın ortaya qoyduğu qətiyyətli iradə ilə, yaratdığımız yeni reallıqlarla qərb strukturlarının, xüsusilə də Avropa ünsularını özlərinin əlində Azərbaycan kimi dövlətləri, onların sifarişləri ilə oturub durmaq istəməyən dövlətləri cəzalandırma alətinə çevirmək istəyən ayrı-ayrı Avropa paytaxtlarının müəyyən mənada bir əlinin altında alət olduğunu, bir mübarizə vasitəsinə çevrildiyini müşahidə etdik. Fransa, Almanya və Yunanistanın, üç dövlətin və Niderlandın deputatlarının cəmfəşanlığı ilə qəbul edilən bir qərar 49-cu ildən fəaliyyət göstərən və 75 illiyi qeyd edilməsinə hazırlaşan bir beynəlxalq təşkilatın fiyaskosudur və mən hesab edirəm ki, Azərbaycan nümayəndə heyətinin dünən qəbul etdiyi qərar, səsləndirdiyi bəyanat Azərbaycanın haqlı mövqeyinin bir daha dünya ictimaiyyətinə çatdırılması baxımından çox əhəmiyyətli idi. Bəli, biz demokratiya yolundan, biz insan hüquqlarının fəaliyyətimizin prioritet istiqaməti olmasından bir addım da geri çəkilməyəcəyik. Onlar terrorçuları, onlar soyqırımda açıq şəkildə, Azərbaycana qarşı törədilmiş soyqırımlarda açıq şəkildə iştirak etmiş şəxsləri, eyni zamanda dünyəvi idarə etmə quruluşumuzu dəyişməyə çalışan radikal dini ekstremistləri insan hüquqları adı altında, pərdəsi adı altında siyasi məhbus adlandırmaları bizim mövqeyimizi nə qədər haqlı, nə qədər ədalətli, nə qədər düzgün olduğumuzu bir daha ifadə edir.